Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 12 yanvar saat 12:00 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz sabit hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda əsasən yağmursuz, dəyişkən buludlu, sabit hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.